Deniz ineği Steller. Deniz ineği, Steller ineği, həmçinin kələm yeyən kimi tanınan bu heyvan, nəsli kəsilən, sirenlər dəstəsinə daxil olan məməli növüdür. Dörd növü qeydə alınan bu ot yeyən məməlilər suda yaşayıb, dayaz sahil zonasında yosunlar və dəniz otları ilə qidalanıblar. Xarici görünüş baxımından, bütün Stellerlər bir-birinə bənzəsələr də, çəki baxımından hazırda yaşayanlardan üstün olublar. Canlının bədəni kök və avalvari, bədəninə nisbətən başı olduqca kiçik olur. Başlarını aşağı və yanlara əymək qabiliyyətinə malik olublar. Xarici görünüşcə, biraz suitini xatırlatsa da, suitlərindən fərqli olaraq Steller inəyinin quruda hərəkət etmə qabiliyyəti olmayıb. Dərisi tüksüz və qalın olub. İlk baxışdan dəri köhnə palıd ağacının qabığını xatırladıb. Rəngi boz, tünd qəhvəyi olub, bəzəndə ağ ləkələr və zolaqlar müşahidə edilib. Bu canlıları araşdıran Alman alimlərindən biri onların dərisinin elastiklik və möhkəmlik baxımından avtomobil təkərinin rezinlərini xatırlatdığını bildirib. Dərinin bu quruluşa malik olması ola bilsin ki, onun yaşadığı daşlıq ərazilərlə bağlı idi. Steller inəyi ancaq Komandor adaları sahilində aşkarlanıb. Bununla belə, bir çox paleontologlar onların arealının daha geniş əraziyə malik olduğunu ehtimal edirlər. Ləzzətli ətə sahib olması bu canlıların kütləvi ovuna səbəb olub. Artıq 1768-ci ildə dəniz inəklərinin nəsli tamamən kəsilib. Steller inəkləri nəhəng ölçülərə malik olub. Onlar ölçülərinə görə dəniz məməlləri arasında yalnız balina kimilərdən və ən yaxın qohumu hesab edilən Hydrodamalis quiestedan geri qalıb. 7-8 metr uzunluğa və 5 tondan artıq çəkiyə malik olublar. Az hərəkətli həyat tərzi keçirən canlı olması ehtimal edilir. Bədən quruluşuna və böyük ölçülərinə görə onların sürətli üzməsi imkansız olub. Əsasən sahil boyu ərazilərində yayılıblar. Asta gəl, qorxaq və insana tez öyrəncəli olmaları ilə seçiliblər. Bu xüsusiyyətləri onların insanlar tərəfindən asanlıqla ovlanmasına gətirib çıxarıb. Steller inəkləri ilk dəfə aşkarlanarkən sayları cəmi 2000 ədəd təşkil edib. Sahil zonalarında kiçik qruplar şəklində yaşayıblar. İl ərzində ancaq payızda bir bala da olub. Hamiləlik müddəti bir ili keçirdi. Erkəklər dişilərə nisbətən iri olublar. Yaxşı eşitmə orqanlarına malik idilər. Dəniz inəkləri ilk dəfə 1741-ci ildə Vitus Beringin ekspedisiyası zamanı aşkarlanıb. Heyvan haqqında ilk ətraflı məlumat verən ekspedisiyanın həkimi Georg Steller olub. Elə onun soyadına uyğun da canlıya Steller inəyi adı verilib. Yeni növ olaraq dəniz inəyini Alman zoologu Summermann 1870-ci ildə qeydə alıb. Növün latın dilində adı Hydrodamalis gigas su inəyi olub. Bu ismi canlıya 1794-cü ildə İsveç biologu Andres Johan Retzius verib. Bu canlıların araşdırılmasında Norveç əsilli ABŞ zoologu Leonard Steininger'in böyük rolu olub. O, 1882-1883-cü illərdə Komodor adalarında tədqiqatlar aparıb. O, çoxlu sayda dəniz inəyinin sümüklərini toplaya bilib. Hal-hazırda növlərin sümükləri müntəzəm olaraq Komodor adalarının sahillərində tapılır. Dünyanın bir çox muzeylərində onların sümüklərinə rast gəlmək olar. Bəzi muzeylərdə isə bütöv skeletləri saxlanılır.